Salam, hər vaxtınız xeyir olsun. Hər kəsi salamlayıram. Necəsiz xanımlar? İnşallah hər biriniz yaxşı olasınız. Mən də sorsanız, mən də şükür Allah yaxşıyam. Otaqları yığışdırmışam. İndi gedəcəm. Qızımı dalacağam. Qızımı götürəndən sonra düşəcəm Araz marketə. Araz marketdən ev üçün biraz alış-veriş eləyəcəm. Ondan sonra görüm, əgər vaxt olsa, həm piraşki eləməliyəm bugünləri. Həm də istəyirəm gedim Bakı kinoteatr tərəfə, orada bir dənə mağazin var, ora gedib dəymək istəyirəm. İnşallah əgər vaxt olsa, vaxt çatsa ora gedərik birlikdə. Paraşokum yoxdur, paraşoklu qutarıb belə demək olar ki, belə şeylər. Paraşokdur, sonra acedi, gel acedi ondan istifadə edirəm. Bax onlar qutarıb, inşallah gedim onları alım, gətirim evə. Bu niye yolun ortasında yandırıblar? Hello, ne oldu bu? Necəsən? Yaxşı. Duxu vurmusan? Bu ne duxusudur? Ne? Çok. Hiç beğenmedim. Kartof 1.10'adır. Görün Araz'da ne düşerdi? Araz'a düşeceğim mi? Ne? Artık yeni il hadi. Yeni il aksesuarları koyublar mağazinlere. Düz deyirlər İslam'da yeni il yoktu yani. Ama ben sevirəm. Ben xoşlayıram. Buna bak. Günün geçeğinde. Mallar gəlib. Şeydən olmaq lazımdır və bundan. Qap. Qap üçün qubka lazımdır götürmək. Amma bunlar pisliyə tez xarab olanlardandır. Bunun paraşokların qiymətinə baxın. 5 kilo düşüb 16 manata. Bu neçə manatdır? Bu da 5 kiloluqdur. 19 ağlar üçün 20 manatdır 5 kiloluq. Amma mən bildiyim yer, yəni mən ora getmək istəyirəm. Orada elə bil cürbəcür, Türkiyənin cürbəcür paraşokları var. Deməli piraşkinin içərisində kərək yumurta, soda, yarım çay qaşığı ilə bir damcı. Soda əlavə elədim, duz əlavə elədim, qatıq əlavə elədim. İndi un əlavə eləyəcəm. Gördüyünüz kimi bir mənə şey bilmədi. Kolbasa qoyardı, yumurta istəyir desin ipdə. İncim onu geri bak. Aksan bir kimi varsa. Bu xəmir, xəmir az alındı, qatıq az idi deyə xəmir də az oldu. Kartoşkasını artıq bişirmişəm.
İndi bunu əlavə eləyəcəm bir başqa bir boş qaba. Bunun içərisinə qoyum. Yani tez bunu eləyim, şafşaf hazırlayıb düşək araza. Su. İşim hazır, xəmirim hazır. İndi yağ isənənə kimi bu da özünü tutacaq xəmir. Marazdan qabı. Bu da geçəymiş. Belə şeylərdə mən də var. Cürbəcür. Bizdə bu boydadır. Hədədir. Bundan da. Şiri. Bizimki şiri. Şiri. Ama bir şey tutmur. Qalacaq mı? Bu nasıl oyuncu? Hamısını çıxar, qoy ver. Hamısını gitsin. Hamısını verdi. Şöyə qutardı o? Az oldu ki buna. İçində belədir. Hə? Əzib ona görə. Quru almaq lazımdır. Hə, quru almaq lazımdır. Gək gedək.
Oy. Vuruldu ki. Kızlar geldi. Biraz bazarlık eledik. Biraz mandarindi, kartoftu, makarondu. Heyva da aldık. Yere koy. Altları çek. Çok yaşlı. Ha, olar. Çok teşekkür. Sıra getirdim. Bu mandarinin ağzını bağladım. Açarsan. Açın indi. Hə qızlar, bunları aldıq, gəldik. Açır, açılmırsa da onda açır. Əlif yumursan. Bunları yer veriləyərik. Duzlu suya koydum. Biraz duzlu suyun içerisinde kalsın. Ondan sonra servis edeceğim. Servis demek ki meyve kabına koyacağım. Bu bile kalsın. Ben de ulaktaki bunları yoğuşturum. Tereyağını. Qaldı belə. Demək yenə indi kartoşkanı qoyacağam bişməyə. Bir daha yenə hazırlayım. Demək kartoşkanı hazırlayım, yenə piraşki eləyəcəm. Çünki bayaqları vota-vot elədim piraşkiləri. Elə bir 20 ədəd piraşki çıxdı. Ondan da ki bizdə xoşlayırlar piraşkini də. Yəni adama elə də çox şey düşmədi. İndi yenə hazırlayacağam. Bu da qulpu qırılıb. Bunu qoyum o tərəfə. Başlayım hazırlamağa piraşkini. Bunları bir-iki dənə şey var, qab var. Onları yuyum. 4 ədəd ya da 5 ədəd kartof eləsəm bəs eləyər. Oğlum da qatıq aldı.
Spagetti. Gene bunun yerine spagetti alalım. Bunun yerine yok. Spagetti alanda 2 tane. Gelen sefer alırız spagetti. Şey, bunları da koyaq. Yer ver eləyək. Ondan sonra başlayaq. Yaşını hazırlamağa. Çünkü sabahları gedəcəm. Deyirəm sabahları da gedəcəm. Sabahları getdiyimə görə şey hazırlayayım. Həm piraşki, həm də makaron eləyəcəm. Ətimiz də qutarıb, sabahları gedəndə də bir dəfəni ət alaram. Artıq boş vaxt olan kimi pilmeyini hazırlayayım. Dərs necə keçdi? Siz də baxın, mənim qaynanam da həmişə duzlu suya qoyur. Bu üzündəki meyvələrin üstündə parafin olur axı. Götürür hamısını. Belə, axşam-axşam piraşkiləri də bitirdim. Gecə saat 12-dir. Kuxna dağılır. Kuxna da oradan da dağılır. Bu tərəfi göstərim, o tərəfdən xəbəriniz yoxdur. Burada ailəm dəyib bir-birinə. İndi bunları hamısını yum. Ondan sonra gedərəm uzanmağa. Deyirəm, sizinlə mən sağollaşım. Kartuşka hamısına çatmadım. Bəzilərin çatdı, bəzilərindəki elə belə piş-piş deyirlər, nə deyirlər. İçərisində heç nə vurmamışam da. Elə belə qovurdum. Yəni qızartdım yağda. Hə, bab eləyin içində qızdar. Deyirəm sizinlə mən sağollaşdım. Sonra da gedim kuxnanı yığışdırım. Sabah səhər-səhər durum. Makaron hazırlayım uşaqlar üçün. Və biz gedək bağa. Görün bağı çəkə bilsəm, çəkərəm sizə də. Göstərərəm bağı. Hə, hər birinizi öpürəm. Çox sağ olun ki, izlədiyiniz. İnşallah yeni videoda görüşmək ümidi ilə hər birinizi öpürəm. Gecəniz xeyirə qalsın. Hələlik.